nömrəsi Görmüşü disklər məst edir hər kəsi 10 eman olu 20 bəxtiyar Qızlar səs deyir gəl çıx bəxtiyar budur gəlir Yolların axışı kənardan hamı edir ona baxışı 10RC007 Adir gəlir Qara plonka sürət 100 gəlir Xenon təkər bomba yaraşdı Efir sürəndi geçdi qaqaşdı Sürdüyü maşın getmir uçur Strelka bir anda yerində durmur Qırmızı sarı yaşıl fərqi yoxdur Bakıda nadirə rəqib yoxdur Gecə saat 4-dür nadir görünür Bakı küçələrini bir-bir sökür Damaqda siberet əlində ruh Qırmızı çıxol salonu full Nadirlə dirəşən yaman sürdü Çox keçmədi stolbanı öptü Bural gedir iki təkər üstü Təkərdən çıxır qapı qara düstü 10 MP 849 Səssizliyə son yaranır xaos 90 dur 018 Gəl çıx meydana daşıbdı səbrimiz Bakıda müxtəlif nömrələr Sürənlərə çoxdur şübhələr Range Rover güllə kimi getdi 10 RC 007 Qırıq blonqa, içi dolu maska Range Rover'də oturubdu arxa 10 RC 007 Şərin aftoşu Bizim nadirdi, bizim nadirdi